Valla birinci o demək istəyirəm ki, bu turniri keçirən təşkilatçılara hamısı təşəkkürümü bildirirəm. Çox sağ olsun azərkeşlərimiz, insanlar gəldilər, əziyyət çəkdilər, bizi izlədilər. Forza Neftçi üçün darıxmışdıq. Nə vaxtdan da bir yerdə Neftçi veteranları oynamırdıq. Həm bir tərəfdən həm oynayırdıq, həm kədərlənirdik, istər-istəməz qürur verici idi. İndi bizdən böyük yaşda olan veteran futbolçularımız var. Nə vaxtdan da bir yerdə belə yığılıb oynamırdıq. Mən bir Ağasəm Məmməd idim ki, Ağasəmlə belə oyunlar nə qədər tez-tez keçirirsə, həm bizi üçün, həm gələcək nəsil üçün çox faydası var. Ona görə də mənə gəl maraqlı oyun oldu. Hamıya xoş gəldi oyun. Ona görə də hamıya təşəkkürümü bildirirəm. Məşqçilərə mən həmişə demişəm, mən məşqçi olmaq istəmirəm. Məşqçi olmaq istəsəydim çoxdan olardım. Ona görə də məşqçi biraz ağır işdir. Ona görə də hər yerindən durub məşqçi deyim, mən məşqçiyəm eləyəm. Mən ona düzgün yanaşmam. Ona görə ki, məşqçi olmaq üçün gərək birinci psixologiya, futbolçularla işləmək cəhətdən 25-26 futbolçu var. Hər bir futbolçunun öz psixologiyası var. Onlara hər bir futbolçunun psixologiyasını bilməlisən, futbolçuya yanaşmağı bilməlisən. Ola bilər ki, sən bir futbolçuya hardasa qışqıra bilərsən, o sənə heç deyə bilməz. Amma elə futbolçuya var ki, ona səsini tonunu qaldıra bilərsən, o sənə cavab qaytara bilər. Ona görə məşqçi asan iş deyil. Ona görə də mən həmişə heç vaxt deməmişəm ki, mən məşqçi olmaq istəmirəm sözün açığı. Yalan deyim. Başqa sahələrdə işləmək istəyirəm, amma məşqçi olmaq istəmirəm. Həqiqətən də bu günləri biz oynadıq, çox ağır idi. Biz necə deyim sənə? Atmosfer, hava biraz şeydir, o insan istər-istəməz. Ona görə də çətin olacaq. Milli komandamıza uğurlar arzu edirəm. İstəyirəm ki, vətəndə oynayırıq. Biz də onlara dəstək olacağıq. İstəyirik ki, onlar çempion olsun, sevindirsin Azərbaycan xalqını. İnanıram ki, çempionat oynayanda bütün stadion hamısı da olacaq və hamı Azərbaycana azərkeşlik edəcək. Amma sahədən həm idman meneceri, uşaq futbolu nəzarət, məndə o potensiallar var. Məşqçi, necə deyirəm, məşqçi biraz, həm də Premier Liqada məşqçi olmaq üçün gərək ən aşağısı sənə vaxt verirlər. 3 il, 4 il, 5 il. Ona görə bir gün görürük də, hansı məşqçiyə vaxt bir komandanın tapşırılması 5-6 aydan sonra o məşqçi çıxır. İstər-istəməz o məşqçidən sonra gələn bir komandaya getmək üçün biraz ağırlıq olur. İstər güvənsizlik olur. Ona görə də əgər məşqçi kimi istəsəm, əgər kimsə arxamda dayansa, 3 il, 4 il, 5 il şans verə, onda hardasa işləmək olar. Amma müvəqqəti 3 ay, 5 ay, 6 ay, 1 il işləmək istəmərəm.